بسم الله والحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، demek ki sen dersimizde müellif rahimehullah dinin üçüncü mertebesi barisinde danışmıştı, ihsan barisinde. Bununla dinin bütün mertebelerini bitirdi ve her mertebeye de Kur'an'dan delil getirdi. Her mertəbiyə və hər mərtəbənin rükunlarına Quran və sünnədən dəlillər gətirdi və sonra müəllif rahimehullah buyurur ki, وَالدَّلِيلُ مِنَ السُنَّةِ Sünnədən olan dəlil, yəni dinin bu üç mərtəbəsinə və onun dinin bu üç mərtəbəsinə və onun rükunlarına olan dəlil, sünnədən olan dəlil Cəbrailin məşhur hədisidir. Siz mən səsimi eşidirsiniz. Əsas siz mənim səsimi eşidirsinizsə davam eləyək. Dən yazı ilə bildirin. Cəbrailin məşhur olan hədisidir. Ömər radiyallahu anhudan Ömər radiyallahu anhu buyurur ki, bir dəfə biz bir gün Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturmuşduq. Birdən bir kişi gəldi, paltarı düm ağ idi, saçları düm qara idi, onun üzərində səfərdən heç bir əsar əlamət yox idi və bizdən də onu kimsə tanımırdı. Ömər radiyallahu anh buyurur ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına əyləşdi, dizlərini Peyğəmbərin dizlərinə sökədi və əllərini də onun budları üzərinə qoydu və dedi ki, ey Mühəmməd, mənə İslam barəsində xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm də dedi ki, İslam Lə iləhə illallah Muhammedin Resulullah şəhadət gətirməyin, namaz qılmağın, zəkat verməyin, oruç tutmağın və bir də əgər gücün çatırsa Allahın evini həcc etməyindir. Həmin kişi buyurur ki, düz dedin. Ömər radiyallahu anh deyir ki, biz ona təəccüb etdik. Soruşur və özü aldığı cavabı da neyir? Təsdiqləyir. Sonra həmin kişi deyir ki, mənə iman barədə xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, iman Allaha, mələklərinə, kitablarına, elçilərinə, ahirət gününə, qədərin xeyrinə və şərinə iman gətirməndir. Həmin kişi yenə deyir ki, düz dedin. Və sonra həmin kişi deyir ki, mənə ehsan barəsində xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ehsan Allahı onu görürmüş kimi ibadət etməyindir. Allaha onu görürmüş kimi ibadət etməyindir. Sən onu görməsən də o səni görür. Və sonra həmin kişi Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşur və deyir ki, mənə saat var, yəni qiyamət barədə xəbər ver. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu barədə soruşulan soruşandan daha çox bilmir. Və həmin kişi deyir ki, o zaman mənə o saatin, yəni qiyamətin əlamətləri barəsində xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kənizin öz xanımını və yaxud öz ağasını doğması, əyri yalın, paltarsız, kasıb, qoyun çobanlarının hündür bina tikməkdə yarışmasını gördüyün zamandır. Və Ömər radiyallahu anh buyurur ki, sonra o kişi çıxdı getdi və biz bir az qaldıq, başqa rəvayətlərdə gəlib ki, bir neçə gün qaldıq. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ey Ömər, soruşanın kim olduğunu bilirdinmi? Ömər radiyallahu anh buyurur ki, Allah və Rasulu daha yaxşı bilir və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu Cəbrail idi, sizə dininizin işlərini öyrətməyə gəlmişdir. Həqiqətən bu əzəmətli hədis, yəni Cəbrailin məşhur olan bu əzəmətli hədisi, dinin hamısını özündə cəm eləyir. Bu hədisi İbn Ömər, Abdullah bin Ömər radiyallahu anhuma atası Ömər radiyallahu anhudan rəvayət eləyir. Dini başa düşən hər bir müsəlmana başa düşmək istəyən, dini gözəl anlamaq istəyən, dini öyrənmək istəyən hər bir müsəlmana bu hədisi öyrənmək, bu hədisi başa düşmək, fəhm eləmək nədir? Fəhm eləmək vacibdir və mühümdür bu hədis dinin başa düşməkdə bu hədis çox mühümdür.
Ömer radiyallahu anhu bu hədisdə zikr edir ki, o bir zaman Peyğəmbər sallallahu aleyhi ve sellemden sahabeler bir yerde oturmuşdular və onların yanına bir kişi girir, onun üzərində səfərdən heç bir əlamət yox idi və orada olanlardan heç kəs onu tanımırdı. Necə ki, dedi ki, yəni paltarı düm ağ idi, saçı da düm qara idi. Yəni bu, həmin vaxt səfərdən gələn insanın əlamətlərindən deyil. Çünki həmin vaxt səfər edənlər indiki kimi səfər deyildi həmin vaxtı. İndi rahat avtomobildə, təyyarədə səfər edirsən, insanın heç səfərdən gəldiyi də bilmir. Lakin o vaxtı bildiyimiz kimi, yəni insan ya piyada səfər edir, ya atla, ya dəvə ilə, xüsusən də Ərəbistanda, yəni insanın üzərində səfərin əlamətindən, saçının dağılmasından, toz torpaq olmasından, paltarının toz torpaq olmasından səfər edənin əlaməti bariz bilinirdi. Onun üzərində deyir, heç səfər əlamətlərindən heç bir şey yox idi. Və bunun müqabilində də bizdən heç kəs onu tanımır. Yəni, orada olanlardan heç birisi gələnin kim olduğunu bilmədi. Yəni, biz keçən dərslərimizdə mələklərə iman məsələsində öyrəndik ki, Allah Əzzə və Cəllə mələklərə, yəni o böyük xilqətləri ilə yanaşı, Allah Teala onlara elə bir qüdrət verib ki, onlar Allahın izni ilə bəşər surətinə girə bilirdilər. Yəni, bildiyimiz kimi Cəbrail əleyhissalam əzəmətli mələkdir. Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail əleyhissalamı iki dəfə öz surətində görüb, artı onun 600 qanadı var idi və bütün üfüqü tutmuşdu. Və bu əzəmətli ilə yanaşı Cəbrail əleyhissalam bəşər surətinə girməyə qadirdir və sahabələrin yanına da, Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına da bir kişi surətində gəlir. Lakin onlara görə, sahabələrə görə onlar onun kim olduğunu tanımırlar. İnsanların üstündən keçir, gəlir, yəni arasından keçir. Hətta ədəb ərkanla Peyğəmbər sallallahu əleyhi və səlləmin qarşısında əyləşir. Bu da bizə nə öyrədir, gözəl qardaşlar? Yəni, bu da bizə öyrədir ki, tələbənin müəlliminə qarşı olan ədəbi, dərsdə oturmağın ədəbi, insan elmi belə öyrənməlidir. Sənin öyrəndiyin elmə hörmətin kimi necə hörmət edirsənsə o cürə də oturmalısan. İnsanlar var ki, dərsli say içir. İnsanlar var ki, dərs gedir, yemək yer. İnsanlar var ki, dərs gedir, ayaqların uzadır və yaxud yatır və yaxud böyürürsə. Bunlar hamısı nədir? Bunlar hamısı elm tələbəsinin, elm tələb etməyin ədəblərindən deyil. Görün, Cəbrail əleyhissalam neynədi? Gəldi Peyğəmbər sallallahu əleyhi və səlləmin qarşısında oturdu, ədəb ərkanla, hətta dizlərini onun dizlərinə söykədi və əllərini Peyğəmbər sallallahu əleyhi və səlləmə budlarının üzərinə qoydu, səmimiyyətini bildirərək, səmimi olduğunu bildirərək və o ədəbləri yerinə yetirəndən sonra artıq Peyğəmbər sallallahu əleyhi və səlləmdən sual soruşdu. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləmə fikir verin. Burada Cəbrail əleyhissalam ya Məhəmməd deyə xitab edir. Deyir ki, ey Məhəmməd, mənə İslam barəsində xəbər ver. Şək yoxdur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabiləri Peyğəmbəri bu cürə çağırmazdılar. Adı ilə çağırmazdılar. Ya ey Allahın elçisi və yaxud ey Nəbi Allah, ya Rasulullah deyə xitab edir. Çünki Allah Taala sahabələri qadağan edir ki, bir-birinizi çağırdığınız kimi aranızda Peyğəmbəri çağırmayın. Yəni, Allah Əzzə və Cəllə Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrini ədəbləndirir. Lakin, kimlər idi Peyğəmbər sallallahu əleyhi və səlləmi öz adı ilə çağıranlar? Peyğəmbər sallallahu əleyhi və səlləmi öz adı ilə çağıranlar bədəvi ərəblər idi, hansı ki, çöldən gələn ərəblər Peyğəmbər sallallahu əleyhi və səlləmi ya Məhəmməd deyə nida edirlər. Cəbrail əleyhissalam da bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmi ya Məhəmməd deyə nida edir ki, elə bir ki, həmin o qərib insanın halında gəldiyi kimi, çöldən gəlmiş bir insan kimi, heç kimin tanımadığı bir insan, sahabələrə görə qərib bir insan kimi gəldiyi kimi də sualını ərəblər, yəni bədəvi ərəbləri verdiyi şəkildə verir. Ya Məhəmməd deyə
Peygamber sallallahu aleyhi ve selleme hitap edir. Birinci fikir verin, Peygamber sallallahu aleyhi ve sellemden İslam barəsində soruşur və Peygamber sallallahu aleyhi ve sellemdə İslamın tərifində İslamın 5 rüknunu xatırladır. Lə iləhə illallah, Muhammedə Resulullah şəhadəti, namaz qılmaq, oruç tutmaq, zəkat vermək, yəni namaz qılmaq, zəkat vermək, oruç tutmaq, bir də gücü çatanın həcc etməsidir, Allahın elini, evini ziyarət etməsidir. Peygamber sallallahu aleyhi ve sellem xəbər verdikdən sonra, İslam barədə xəbər verdikdən sonra həmin kişi deyir ki, doğru söylədin. Yəni bu da təəccüblidir, sahabələrdə təəccüb doğurur. Ömər radiyallahu anh deyir ki, biz ona təəccübləndik, soruşur, sonra cavabı təsdiqləyir. Yəni umumən insan əgər bilmədiyi bir şeyi soruşursa, ona cavab verilirsə, cavab verən şəxsə təşəkkür edir. Cavab verən şəxsə təşəkkür edir, Allah razı olsun, cəzakallah xeyran, çox sağ ol və s. Lakin burada həmin kişinin deməsi ki, doğru dedin, bu o deməkdir ki, onu bildirir ki, bunun İslam barədə məlumatı var və cavab verən də onun məlumatına, əvvəldə olan məlumatlarına uyğun olaraq cavab verdiyinə görə deyir ki, doğru söylədim. Buna görə də sahabələrə həmin kişinin doğru söylədin deməsi təəccüblü gəlir. Və sonra ikinci olaraq Peyğəmbər sallallahu əleyhi və səlləmdən iman barəsində soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləmdə yəni imanın 6 rüknü ilə imanın tərifini verir və sonra Peyğəmbər sallallahu əleyhi və səlləmdən ehsan barəsində soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ki, ehsan Allaha onu görürmüş kimi ibadət etməndir. Sən onu görməsən də o səni görür. Və sonra həmin kişi Peyğəmbər sallallahu əleyhi və səlləmdən qiyamət barədə soruşur. Yəni qiyamətin vaxtı barədə soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurur ki, bu barədə soruşulan soruşandan elimli deyil. Yəni demək istəyir ki, əgər sən qiyamətin nə vaxt qopduğunu bilmirsənsə, mən də sənin kimi qiyamətin nə vaxt qopacağını bilmirəm. Və bununla biz bilirik ki, həqiqətən Peyğəmbər sallallahu əleyhi və səlləm qeybdən xəbər yoxdur, qeyb elmini bilmir, qeyb elmi yalnız Allaha məxsusdur. Kim ki desə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qeybi bilirdi, artıq o insan Allaha iftira yaxmış olur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın ona öyrətdiyindən başqa onun heç bir qeybdən, heç bir elmi yoxdur. Mütləq qeyb elmini isə yalnız Allaha məxsusdur. Və sonra həmin kişi Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, o zaman mənə onun əlamətləri barəsində xəbər ver. Yəni, qiyamətin əlamətləri barəsində xəbər ver. Qiyamətin əlamətləri də qiyamətin əşratı adlanır. Necə ki, Allah Taala Quranda bu barədə xəbər verir. Həqiqətən bu qiyamətin əlamətlərinin olması Allah Əzzə və Cəllə bizi, yəni qiyamətin nə vaxt baş verməsini gizli saxlaması ilə yanaşı, onun əlamətləri barəsində bizə xəbər verməsi Allahın bizə olan rəhmətindən və həm də Allahın hikmətindəndir. Allah Taala qiyamətin vaxtını bizdən gizli saxlayıb. Lakin qiyamətdən qabaq əlamətləri gəlir və başlanğıclar gəlir, müqəddimələr gəlir və bunlar da qiyamətin əlamətləri adlanır. Bunlardan hikmət odur ki, insanlar oyansınlar, qəflət yuxularından ayılsınlar və qiyamətin baş verəcəyini xatırlasınlar və yaxın olmasını bilsinlər. Və eləcə də qiyamətin əlamətlərinin qiyamətdən qabaq gəlməsinin, baş verməsinin başqa bir faydası, başqa bir hikməti var ki, o da imanın və yəqinliyin artmasıdır möminlərdə və müsəlmanlarda. Hər dəfə qiyamətin əlamətlərindən bir əlamət zahir olarsa, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu barədə xəbər verib, o möminlərin imanını və sabitliyini artırır və deyirlər ki, həqiqətən Peyğəmbər sallallahu əleyhi və səlləm
doğru söylemiştir. Yani kıyametin umumen yani zamana uygun olarak baş verip vermemesi itibariyle kıyametin alametleri umumi kıyametin alametleri çoxdur. Lakin alimler kıyametin alametlerin büyük ve küçük olarak iki yere bölüblər. Baş verip vermemesine göre itibariyle üç kisme bölüblər. Birinci alamet odur ki baş verip keçim geçmiş alametlerdir. İkinci alametler odur ki hal hazırda baş verip ve devam eden alametlerdir. Üçüncü alametler odur ki baş vermemiş ve sonradan baş veren alametlerdir. Birinci alametler yani baş verip kesip geçmiş alametler onlardan biri Peygamber sallallahu aleyhi ve sellemin gönderilmesidir. Demek ki Peygamber sallallahu aleyhi ve sellemin gönderilmesi kıyametin alametlerinden bir alamettir. Kıyametin başlangıçlarından bir başlangıcdır ve artık kıyametin yakınlaştığını bildirir. Necə ki sahihdə rivayet olunub ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki bu'ithu ana ve sa'atu kehati. Mən və qiyamət belə göndərildik. Belə göndərildik. Barmaqlarını, bu barmağı ilə işarə barmağını orta barmağına birləşdirir. Peyğəmbər sallallahu aleyhi ve sellemin deməyi ki, mənlə qiyamət belə göndərildik. Burada Peyğəmbər sallallahu aleyhi ve sellemin Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin yaxın olduğunu bildirir. Və bu yaxınlıq da nisbi yaxınlıqdır. Yəni, mən göndərilənə qədər dünyanın keçən ömrü, mən göndərildən sonra dünyanın qalacaq ömründən daha çoxdur və qiyamətə mən göndəriləndən sonra dünyanın keçən ömründən daha az qalır. Necə misal olaraq? Peyğəmbər sallallahu aleyhi ve sellem özü misal çəkir. Deyir ki, mən və qiyamət belə göndərildik. Yəni, nisbi olaraq, qiyamətin ömrü bu qədərdir. Bu barmaq qədər dünyanın ömrü. Dünyanın ömrü bu barmaq qədərdir. Bu barmaq qədərdir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən belə göndərildim. Və Peyğəmbər sallallahu aleyhi ve sellem göndəriləndə, dünyanın ömründən artıq bu qədər keçib. Bu qədər dünyanın ömründən keçib. Deməli, dünyanın ömründən nə qədər qalıb Peyğəmbər sallallahu aleyhi ve sellem göndəriləndən sonra qiyamətə qədər bu qədər dünyanın ömrü qalıb qiyamətə qədər. Bunlar təbii ki, hamısı nisbidir. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin bunu bildirməsi qiyamətin daha yaxın olmağına dəlalət edir. Təsəvvür edin, dünyanın ömrü bu qədərdir və Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni dünya başlanğıcdan qiyamətə qədər bu qədər ömür var və Peyğəmbər sallallahu aleyhi ve sellem göndəriləndə artıq dünyadan bu qədər ömür gedib, qiyamətə də bu qədər dünyanın ömrü qalıb. Və hətta başqa rəvayətdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, az qalsın ki, o məni ötsün. Yəni, az qalsın ki, qiyamət Peyğəmbər sallallahu aleyhi ve sellemdən qabaq gəlsin. Bunlar hamısı nəyə dəlalət edir? Yəni, qiyamətin Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərildikdən sonra bu qədər yaxın olmasına. Təbii ki, bu yaxınlıq nisbi yaxınlıqdır. İllərlə biz onun sayını bilmirik. Lakin dünyanın keçən ömründən qalan ömrü daha azdır. Və sonra başqa əlamətlər var, hansı ki hal-hazırda baş verən əlamətlərə aiddir. Onlardan da Peyğəmbər sallallahu aleyhi ve sellemin xəbər verdiyi əlamətlərdən biri qətlin çoxalmasıdır. Yəni qətlin çoxalması bildiyi ki, hər kəs görür, gözün qabağındadır, televizirdə və yaxud internetdə müşahidə olunur. Bunun çox təfsirə və yaxud açıqlamağa ehtiyacı yoxdur. Və eləcə də Peyğəmbər sallallahu aleyhi ve sellemin xəbər verdiyi əlamətlərindən biri zinanın çoxalmasıdır və eləcə də zəlzələrin çoxalmasıdır və Peyğəmbər sallallahu aleyhi ve sellemin xəbər verdiyi qiyamətin əlamətlərindən biri qələmin yayılmasıdır.
və eləcə də xəbər verdiyi əlamətlərindən biri cahilliyin yayılmasıdır. Yəni, həqiqətən bu məsələ də çox təəccüblü məsələdir. Yəni, insanı fikirləşməyə, düşünməyə vadar eləyir. Yəni, qələm yayılır, təlim çoxalır. Necə ki, hal-hazırda gördük, yəni insanların çoxu öyrənirlər, oxuyurlar, yazırlar, dərsə gedirlər, lakin Allahın dini barəsində olan cahillik nə olur? Yəni, qələmin yayılması ilə, tədrisin, təlimin yayılması ilə yanaşı, cahillik də Allahın dinində yayılır. Hətta əvvəldə olmayan təlim vasitələri hal-hazırda var. İnternetdir, sosial şəbəkələr, internet və bir çox təlim vəsilələri var ki, əvvəldə yox idi. Bununla yanaşı görürsən ki, insanlar yenə nə edirlər? İnsanlar dinlərini öyrənmirlər, dinlərinin vacibliyini bilmirlər, əqidələrini bilmirlər, səhlənkarlıq elə xüsusən də dinin əsli barəsində olan cahillik hal-hazırda yayılıb müsəlmanlar arasında. Və sonra bu deməli birinci bitib gedən əlamətlərdir. Baş verib, bitib, gedib. İkincisi, hal-hazırda baş verən, onlardan da bir neçəsini zikr etdik. Üçüncüsü, hələ baş verməyən əlamətlərdir. Lakin onlar mütləq yəqinliklə baş verəcək. Və bu əlamətlərin də ən əzəmətlisi, ən böyüyü 10 böyük əlamətdir. Necə ki, dedik, yəni alimlər əlamətləri, qiyamətin əlamətlərini böyüklüyünə və kiçikliyinə görə böyük və kiçik əlamətlərə bölüblər. Yəni, böyük əlamətlər, qiyamətin böyük əlamətləri o əlamətlərdir ki, hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisində varid olub. O 10 əlamət. Ondan başqa əlamətlər isə kiçik əlamətlərdir və həmin o böyük 10 əlamətlər qiyamətə yaxın baş verəcək, sayıları azdır və bir-birinin arxasıca gələcək və onlardan heç bir şey hələ baş verməyib bu vaxta qədər. Amma kiçik əlamətlərin sayı isə çoxdur və bir-birindən aralıdır, uzaqdır və onlardan çoxu artıq baş verib. Və bu 10 əlamətdə, hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlar barəsində xəbər verir, necə ki, Müslimin səhihində Hüzeyfə bin Useyd Ğifəri radiyallahu anhdan varid olur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bir otaqda yuxarıda olur və sahabələr də aşağıda söhbət edirlər, nəyisə xatırlayırlar və Peyğəmbər sallallahu əleyhi və səlləm onlara baxır, deyir ki, nə barədə, nəyi xatırlayırsınız, nə barədə söhbət edirsiniz? Onlar da deyirlər ki, qiyamət barədə söhbət edirik və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, siz ondan əvvəl 10 əlamət görmədikcə o baş verməyəcək. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm o əlamətləri zikr eləyir, duxan, tüstünü zikr eləyir, dəccalı zikr eləyir, yəcucu və məcucu zikr eləyir, İsa aleyhissalamın nazil olmasını zikr eləyir, heyvanı zikr eləyir, günəşin məğribdən, batdığı yerdən doğmasını zikr eləyir və sonra 3 batmanı zikr eləyir, biri məşriqdə, biri məğribdə və biri də Ərəb yarımadasında və bunların da ən sonuncusu Adan yataqlarından, Adan torpağının dibindən odun çıxmağını zikr eləyir. Yəni bu əlamətlər qiyamətin böyük əlamətləridir. Peyğəmbər sallallahu aleyhi və səlləm onları bir hədisdə zikr eləyib və bunlar da, yəni bunların da kiçik əlamətlərdən olan fərqlərindən biri də odur ki, bu əlamətlər bir-birinin arxasıca gələcək. Necə ki, bir hədisdə gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmdən ki, onlar ipə düzülmüş muncuqlar kimidir. İpə düzülmüş muncuq kimidir. Elbəki təsbihdir, muncuqlardır. İp qırıldığı zaman necə ki, muncuqlar bir-birinin dalıca düşür, birinci muncuq düşür, sonra dalıca bütün muncuqlar düşür və bu əlamətlər də yəni bir-birinin arxasıca belə gələcək. Yəni o əlamətlərindən biri Peyğəmbər sallallahu əleyhi və səlləm zikr elədi ki, tüstü. Hansı ki, Allah Taala Duxan surəsinin 10-cu ayəsində zikr eləyib bu tüstü barədə buyurur ki, "Fərtəqib yəumə tətis səmâu biduxanin mubin." Allah Taala buyurur ki, sən
göğün aşkar bir dumana bürünəcəyi günü gözlə düşdünün və dumanın çıxmasıdır və bu duman da kafirlərin nəfəsini kəsəcək, möminləri isə zökəm kimi yaxalayacaq. Və əlamətlərindən də biri Peyğəmbər sallallahu aleyhi və səlləm dəccalı zikr eləyir. Dəccal da dəcəldən götürülüb, o da örtmək deməlidir. Niyə görə dəccal dəccal adlanır? Çünki haqqı öz batili ilə örtür. Dəccal da Adəm evladlarından bir şəxsdir. Özündə uluhiyyət iddia edəcək və dəccalın zuhur etməsi qiyamətin böyük əlamətlərindəndir. Allah Taala dəccalla öz qullarını imtihan edəcək. Allah Taala özünün qadir olduğu bəzi şeylərə onu qadir edəcək. Yəni o həmin dəccal öldürdüyü insanı diriltdiyi kimi onunla dünya bərbəzəyi və bolluq zahir olacaq, bir yerdə olacaq və iki cənnəti olacaq və cəhənnəmi olacaq və iki çayı olacaq və yerin bütün xəzinələri ona tabi olacaq. Göyə əmr eləyəcək ki, yağış yağsın, yağış yağacaq və yerə əmr eləyəcək ki, bitsin, bitəcək. Və bunların hamısı Allahın qüdrəti ilə və istəyi ilə baş verəcək. Yəni dəccal qiyamətin böyük əlamətlərindəndir. Allah Taala onunla qulları imtihana çəkəcək, özünün qadir olduğu bəzi şeyləri onu qadir edəcək, insanları imtihana çəkməkdən ötürü. Və qiyamətin əlamətlərindən də biri Yəcucla Məcucun çıxmasıdır. Öz həbs olunduqları yerlərdən o zaman ki, artıq o Zülqarneynin tikdiyi sədd atılacaq, onlar çıxacaqlar və onlar da iki böyük qəbilədir. İnsanlardan olan iki böyük qəbilədir. Yer üzündə fəsad törəcəcəklər, dəccal həlak olduqdan sonra çıxacaqlar, heç kəs onlara qarşı dura bilməyəcək və hər tərəfdən gələcəklər, yüksəkliklərdən və bütün yerdən yer üzündə çox sayıl olacaqlar və yer üzündə fəsad törəcəklər. Hətta hədislərdə gəlib ki, yaxınlaşacaqlar bir gölə, birincisi içməyə başlayacaq, axırıncısı içib qutarandan sonra artıq o göl bitəcək, qutaracaq. Yəni dəniz, həmin dəniz bitəcək və qutaracaq. Və sonra bu qədər yəni çox olacaqlar. Sonra qiyamətin əlamətlərindən, böyük əlamətlərindən biri də Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə İsa bin Məryəm aleyhissələmin nazil olmasını, göydən yerə inməsini zikr eləyir adil hakim olaraq və İsa aleyhissalamın nazil olması da Mehdi olan zaman olacaq, hansı ki Mehdi o zaman qalan möminləri başçısı olacaq. Və İsa aleyhissalam, hansı ki o möminlər ki, dəccalın fitnəsində sabit olacaqlar, hətta İsa aleyhissalam dəccalı öldürəcək və müsəlmanların imamının arxasında İsa aleyhissalam namaz qılacaq, hətta bütün insanlara, bəşəriyyətə bildirsin ki, İsa aleyhissalam yəni təzə şəriyyətlə gəlməyib və deyilməsin ki, İsa əleyhissalam Muhammed sallallahu aleyhi və səlləmin şəriətini nəsx edib hökmünü qaldıracaq. Yəni hökmünü qaldırıb deyə deyilməsin. Yəni İsa əleyhissalamın möminlərinin imanının, yəni müsəlmanların imamının arxasında namaz qılması bəyan etməsidir ki, Muhammed sallallahu aleyhi və səlləmin gətirdiyi İslam qiyamətə qədər hökmdən düşməyəcək. Və İsa əleyhissalamın yəni möminlərin, müsəlmanların imamının arxasında namaz qılması da nəyə dəlalət edir? Buna dəlalət edir. Sonra qiyamətin əlamətlərindən biri də yerdən heyvanın çıxmasıdır. Yer heyvanın çıxmasıdır. Allah Taala necə ki buyurur ki, "Əxrəcnə ləhum dəbbətən minə ardı tukəllimuhum ənnənnəsə kənu bi ayətinə lə yuqinun." Onlara deyilən söz yerinə yetdi. Yəni, qiyamət yaxınlaşdığı zaman onlar üçün yerdən bir heyvan çıxardaraq ki, onlarla danışıb
insanlar ayələrimizə inanmırdılar deyər. Yəni bu heyvan da axır zaman çıxacaq, deyilib ki, Məkkədən çıxacaq və bəzi sözlər də deyilib. Yəni çox əcaib bir şəkildə olacaq, insanların görmədiyi bir şəkildə olacaq və bütün insanlara üzərinə əlamət qoyacaq, möminin üzündə əlaməti nurlanacaq və iki gözünün arasında mömin yazılacaq, kafirin isə üzü qaralacaq və iki gözünün arasında qaşqasına kafir yazılacaq. Və qiyamətin başqa əlamətlərindən biri də günün batdığı yerdən doğmasıdır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm zikr elədi. Bu da həqiqətən, yəni adətə müxalif olan bir şeydir. Biz bilirik ki, gün məşriqdən doğur. Əgər gün məğribdən doğarsa artıq heç bir əməl fayda verməz. Necə ki, Allah Taala buyurur ki, yevmeyəti bəzi ayəti rəbbikə la yənfəu nəfsən imanuha ləm təkun əmənət min qablu əv kəsəbət fi imanihə xayra. Ənam surəsinin 158-ci ayəsi. Allah Taala buyurur ki, Rəbbinin bəzi qiyamət əlamətləri gələcəyi gün əvvəlcə iman gətirməmiş və ya imanından bir xeyir qazanmamış şəxsə imanı heç bir fayda verməz. Artıq tövbə qapısı o zaman bağlayır. Tövbə qapısı bağlanır. Yəni tövbə qapısı iki anda, iki vaxt bağlanır. Bir günəşin batdığı yerdən çıxması artıq qiyamətin son əlamətlərindəndir. İman qapısı bağlanır. Çünki artıq orada qeyb gerçəyə çevrilir. İnsan qeybi görür, qeyb gerçəyə çevrilir və Peyğəmbər sallallahu əleyhi və səlləmin təsdiq elədiyi, xəbər verdiyi şey təsdiq olunur. Qiyamət qapıları tövbə qapıları bağlanır, iman qapıları bağlanır, tövbə qəbul deyil və bir də insanın, yəni ruhu boğaza çatdığı zaman ölüm vaxtı, hansı ki o ölümü görür, mələkləri görür, bunda da tövbə eləmək fayda vermir. Niyə? Çünki qeyb gerçəyə çevrilir. Deməli, bu da bizə bunu bildirir ki, imanın əsası və əsli qeybə iman gətirməkdir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə yerin batmasını bildirir, yəni yerin çökməsini və yerin dibinə getməsini bildirir. Biri məğribdə baş verəcək, biri məşriqdə baş verəcək, biri də Ərəb yarımadasında baş verəcək və bu əlamətlər də hələ baş verməyib. Və sonra sonuncu əlamət, yəni Ədən şəhərindən, Ədən torpaqlarının torpağının dibindən ədəndən odun çıxmasıdır. Ədəndə, yəni Yəmən cənubunda sahil şəhərlərindən biridir və bu od da insanları toplayacaq və onları öz məhşərlərində hesab üçün cəm eləyəcək. Və başqa rəvayətdə gəlib ki, hətta insanları topladığı zaman insanlar harada dayandısa onlarla dayanacaq, harada istirahət etdisə onlarla orada istirahət edəcək və bu da o deməkdir ki, yəni o onlarla bir yerdə olacaq, onlarla ayrılmayacaq, hətta onları, insanları məhşər torpağına cəm edənə qədər. Və bu əlamətlər bir-birinin arxasıyla gələcək. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin zikr etdiyi kimi, yəni muncuq kimi olacaq, bir-birinin arxasıyla və yaxın zamanlarda baş verəcək və ən birincisi Dəccalın çıxmasıdır, sonra İsa əleyhissəlamın nazil olmasıdır və sonra Yacuc və Məcucun çıxmasıdır və bunların da ən axırıncısı hədisdə zikr olunduğu kimi Adan yataqlarından, yəni odun çıxıb insanları məhşərdə cəm etməsidir və bu gündə, həmin gündə dünyanın ən axırıncı günüdür. Yəni, Cəbrailin hədisindən də məqsəd, yəni Cəbrail əleyhissalam Peyğəmbər sallallahu əleyhi və səlləmdən qiyamətin əlamətləri barəsində soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləmdə Cəbrail əleyhissalama bu hədisdə qiyamətin əlamətlərindən iki əlamət barəsində xəbər verir. Onlardan birincisi, kənizin öz ağasını və yaxud öz xanımını doğmasıdır. İlm əhli bu hədis barəsində ixtilaf ediblər. 7 rəy üzərində ixtilaf ediblər ki, bunun mənası nədir? Yəni, kənizin öz Rəbbini doğması və yaxud Rəbbətini doğması. Rəbb, ərəb dilində indi gələcək ki, yəni sahib mənasında gəlir, həm də tərbiyəçi mənasında gəlir.
yəni rəb kəlməsi Allahdan qeyrisinə yalnız izafə olaraq nisbət olunur. Evin Rəbbi, nə bilim, qulun Rəbbi, bax belə, maşının Rəbbi, yəni sahibi deməkdir. Amma mütləq olaraq izafəsiz yalnız Rəbb olan Allah təbarəkə və təalədir. Bu rəylərdən ən məşhur olanı iki rəydir. Birincisi odur ki, yəni qulun kənizin öz Rəbbini, yəni öz ağasını və sahibini və xanımını doğmasının mənası nədir? Mənası odur ki, birincisi, fətihlər çoxalacaq. İslamda fətihlər çoxalacaq və kənizlər artacaq. Və sonra ağanın həmin kənizdən evladı olacaq, həmin kənizdən uşağı olacaq, istəyir qız olsun, istəyir oğlan olsun. Və sonra ağa həmin kənizi satacaq, həmin kənizi satdıqdan sonra həmin oğlu və yaxud qızı həmin kənizi bazardan təzədən geri alacaq və bilməyəcək ki, o bunun anasıdır və beləcə də, yəni, kəniz öz oğlunu və yaxud öz ağasını və yaxud öz xanımı doğacaq mənasında budur. Yəni ki, həm ya öz oğlu, ya da ki, öz qızı, onun ağası və yaxud xanımı olacaq. Yəni, hədisdə iki rəvayət gəlib, birində ağa gəlib, oğlana aiddir, birinci isə xanımı gəlib, qıza aiddir. Və başqa ayədə, hansı ki, onu başqa mənada, hədisin başqa mənasından da biri, hansı ki, onu Hafiz İbn Həcər Rahimullah Fəthülbəri kitabında zikr eləyir və bunun ən gözəl rəy olduğunu söyləyir. Çünki birinci qiyamətin, yəni məzəmmət olunan əlamətlərindən, bu birinci qiyamətin məzəmmət olunan əlamətlərindən deyil. Lakin burada nə bildirir? Yəni İslam fətihlərinin çoxalması, kənizlərinin çoxalması və s. bilinir. Amma bu Hafiz bin Həzərin dediyi isə, yəni qiyamətin məzəmmət olunan əlamətlərinə daxildir, zinanın çoxalması, cahilliyin çoxalması kimi. Bu da Hafiz bin Həcər bu rəyi deyir və bunun daha düzgün, daha üstün olduğunu tərcih eləyir. Və bildiyimiz kimi burada Hafiz bin Həcər Rəbbin mənasını sahib mənasında deyir, tərbiyyəçi mənasında, yetişdirmək mənası kimi izah edir. Çünki keçən dərslərimizdə bildik ki, yəni rəv kəlməsi tərbiyə edən, yetişdirən deməkdir ərəb dilində. Yəni insanı qayəsinə çatana qədər vaxtdan vaxta onu yetişdirmək, bəsləmək deməkdir. Və bundan da məqsəd odur ki, Hafiz bin Həcər buyurur ki, rahiməhullah, həmin vaxtlar, yəni qiyamətin əlamətlərindən biri odur ki, qiyamətə yaxın vaxtlarda artıq insanların valideynlərə qarşı olan üsyankarlığı, itaətsizliyi artacaq. Hətta evlad anasını, atasını vuracaq, onu alçaldacaq. Elə bil ki, onun kənizidir kimi, köləsi kimi onunla rəftar edəcək. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm ki, əntəl edəl əmətu rabbətəhə. Kənizin öz ağasını və yaxud öz xanımını doğması gördüyün gündür. Elə bil ki, o vaxt elə olacaq ki, ata, ana evladı tərbiyə edib yetişdirmək əvəzinə evlad atasını, anadını tərbiyə eləyəcək, öz qullarını vurduğu kimi, döydüyü kimi atasını, anasını vuracaq, atasını, anasını döyəcək, onlara üsyan eləyəcək, onlara qarşı itaatsizlik eləyəcək. Çox təəssüf olsun ki, artıq bu əlamətlər zahir olub. Yəni, ən təəssüf doğuran odur ki, nəinki, yəni kafirlərdə, hətta müsəlmanlarda belə əlamət var ki, atasına, anasına nalayiq sözlər demək, atasına, anasını təhqir eləmək, atasına, anasına lənət oxumaq, onları söymək, onları vurmaq, əzmək, incitmək, onları aparıb qocalar evinə yerləşdirmək. İnsan öz qulunu, öz köləsini rəftar etdiyi kimi bəlkə quldan, kölədən də atasına, anasına pis rəftar etməlidir. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləm hədisinin mənasıdır ki, qulun, yəni öz ağasını
doğmasıdır. Valideynlərinə elə cürə rəftar eləyir ki, elə bir şey onların nəyidir? Onların quludur, kənizidir, köləsidir. İkinci əlaməti isə Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verdiyi ikinci əlamət buyurur ki, yəni əyri yalın, paltarsız, kasıb, qoyun çobanlarının hündür bina tikməkdə yarışmasını gördüyün zamandır. Buradan da məqsəd, yəni çöl ərəbləridir, çadırlarda yaşayanlardır. Hansı ki onlar öz çöllərini, çadırlarını tərk eləyəcəklər, şəhərlərdə məskunlaşacaqlar, orada bərqərar olacaqlar və hündür binalar, qəsirlər, imarələr, qüllələr tikməkdə və onları uzatmaqda, hündür etməkdə və gözəlləşdirməkdə bir-biri ilə yarışacaqlar və bu da bildiyimiz kimi artıq bu əlamətlər də baş verib göz qarşısındadır və bununla da Peyğəmbər sallallahu əleyhi və səlləmin peyğəmbərliyi gerçəkləşir. Sadiq Rasulullah sallallahu əleyhi və səlləm həqiqətən Peyğəmbər sallallahu əleyhi və səlləm doğru söylədi. Peyğəmbər sallallahu əleyhi və səlləmin zikr etdiyi bütün şeylərin şahidi olduq və bu iki əlamət barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir və bunlar qiyamətin əlamətləridir. Sonra Cəbrail əleyhissalam gedir və sahabilər biraz qalırlar və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ey Ömər, bilirsənmi bu kişi kim idi? Və deyir ki, o Cəbrail idi, sizə dininizi öyrətməyə gəlmişdir və yaxud başqa rəvətdə gəlib ki, dininizin işlərini öyrətməyə gəlmişdir. Və biz bundan, bu hədisdən götürürük ki, öyrənirik ki, bu üç mərtəbə dinin mərtəbələridir və dinin hamısı həqiqətdə bu üç mərtəbəyə qayıdır. İslam, İman, ehsan. Çünki Cəbrail əleyhissalam bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmdən İslam barədə soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləmdə xəbər verdikdən sonra deyir ki, o Cəbrail idi, sizə dininizi öyrətməyə gəlmişdi. Bununla biz, yəni, üç əsas kitabında ikinci əsası bitirdik Allahın izni ilə və gələn dərsimizdə Allahın izni ilə üçüncü əsasdan başlayacağıq. سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك